Hər il dekabrın 1-i dünyada GİS-lə mübarizə günü kimi qeyd edilir. İmmun çatışmazlığı virusunun artım sürəti təqvimdə onunla əlaqədar beynəlxalq günün ayrılmasına səbəb olub. Həmin gün hər yerdə GİS epidemiyası haqqında onun bəşəriyyət üçün doğurduğu fəlakəti miqyası 20-ci əsrin vəbası hesab olunan infeksiyanın 21-ci əsrə adlayaraq təhlükə törətməsi barədə danışılır. Ümumdünya GİS-lə mübarizə günü 1988-ci ildən qeyd edilir. 1981-ci il iyunun 5-də Amerikada xəstəliklər üzərində nəzarət mərkəzinin aşkar etdiyi GİS bəşəriyyətin üzləşdiyi ən dəhşətli xəstəliklərdən birinə çevrilib. Həmin günün beynəlxalq səviyyədə qeyd edilməsi dünyanın bütün regionlar üzrə yayılan HIV və GİS-in pandemiyası ilə mübarizədə səylərin birləşdirilməsinə xidmət edir. GİS-lə mübarizə günün qeyd olunmasında əsas məqsəd dünya ölkələrini problemlə mübarizədə bir araya gətirməkdir. Ölkəmizə GİS ilk dəfə 1987-ci ildə qeyd alınıb. Dövlət İstatistika Komitəsinin verdiyi məlumata görə, ötən il immun çatışmazlığı virusunun törətdiyi xəstəliklə müalicə profilaktika müəssisələrində 7846 xəstə qeydiyyat alınıb. Onlardan 2377 nəfərini GİS-lə xəstə olanlar təşkil edir. Şahnur Qasımova, SV Xəbər. Skalyoz onurğanın deformasiyaları, duruş və yeriş pozğunluqları kimi fiziki problemlərə, eləcə də son dərəcə ciddi həyat üçün təhlükə yaradan sağlamlıq problemlərinə səbəb ola bilər. Tibbdə onurğa deformasiyası da adlandırılan bu tip xəstəliklərin düzgün müalicəsi üçün müxtəlif görüntüləmə və ölçmə üsulları ilə deformasiya tam başa düşünməlidir. Skalyoz kimi tanınan onurğa əyriliyi struktur deformasiyalarının təxminən 80%-ni təşkil edir. Əyrilik dərəcəsindən asılı olaraq skalyoz uzun illər hiss olunmaya bilər və ya ağciyərlərə təzyiq göstərə bilər. Bu zaman təcili müdaxilə mütləqdir. Xəstəlik gec aşkar edilərsə, xüsusilə uşaqlıqda müxtəlif sağlamlıq problemləri, böyümə və inkişaf geriliyi yaranır. İnsanları böyük yaşda ağrı narahat eləyir və bu skalyoz zamanı hətta fəqərarası disk yırtığı kimi ağrılar ola bilir. Bu da onunla əlaqəlidir ki, uzun müddət əzəllər spazmda qalır və xüsusilə də əgər onurğada burulma varsa, rotasiya dediyimiz, bu zaman əzəllər tam spazma girir və böyük yaşlarda skalyoz ağrı ilə, onurğada olan ağrı ilə yanaşı, eyni zamanda daxili orqanlara da fəsad verir. Belə ki, əyriliyin düşdüyü nahiyəyə görə daxili orqanların işini pozur. Çünki bildiyimiz kimi daxili orqanları qidalandıran sinirlər fəqərarası dəliklərdən çıxır, yəni onurğadan paylanır. Əgər həmin nahiyədə hər hansı bir sıxılma, burulma varsa, bu zaman onu qidalandıran, oradan çıxan sinirlər həmin qidalandırdığı orqanın işini, belə deyək də, artıq işi pozulmuş olur. Həkimin sözlərinə görə skalyoz daxili orqanlarla birlikdə sinir sistemində birbaşa təsir edir. Belə ki, skalyozdan əziyyət çəkən insanlar digərlərinə nisbətən daha çox əsəbi olurlar və tez hövsələdən çıxırlar. Döş fəqərələrində olduqda bu zaman ağciyər ürək əlamətləri verir. Təngi nəfəslik, ürək döyünmə, aritmiya, tez yorulma, yaddaşsızlıq və s. kimi simptomlarla özünü biruzə verir və bel nahiyəsində olan həzm sistemini pozur. Mədə ağrıları, həzimsizlik, ishal, qəbizlik, hətta kiçik çanaq orqanların pozur, yəni menstrual siklin pozulması və s. kimi digər əlamətlərin pozulması ilə özünü biruzə verir. Həkimin sözlərinə görə, skalyoz daxili orqanlarla birlikdə sinir sisteminə də birbaşa təsir edir. Belə ki, skalyozdan əziyyət çəkən insanlar digərlərinə nisbətən daha çox əsəbi olur, tez hövsələdən çıxırlar. Bundan əlavə, skalyozu olan insanlarda idman və korset kimi konservativ müalicə üsullarına baxmayaraq, irəliləməsi davam edən və onurğa əyriliyi 45-50 dərəcədən yuxarı olan skalyoz vəziyyətlərində cərrahi müalicəyə üstünlük verilir. Ən ciddi əməliyyatlardan biri olan skalyoz əməliyyatından sonra müəyyən müddət ərzində yaxından izlənilmək lazımdır. Əməliyyatdan sonra insanın gündəlik həyat fəaliyyətinə qayıtması 3-4 həftə çəksə də, əməliyyatdan sonra 3-6 ay ərzində hər cür fiziki fəaliyyəti həyata keçirmək mümkün olur. Nəzərinizə çatdıraq ki, skalyozun müalicəsi ilə bağlı ətraflı məlumat almaq üçün öncə beyin və sinir cərrahiyyəsi bölmələrinə müraciət etmək mütləqdir. Şahnur Qasımova, SV Xəbər.
Diş əti qanaması tez-tez müşahidə edilən problemdir. Əksər zaman diqqət edilməyən və gecikdirilən diş əti qanaması dişlərin tökülməsi ilə nəticələnə bilər. Stomatoloq Rəşad Nəsrəddinov Səhiyyə TV-yə açıqlamasında diş əti qanamasının səbəb olduğu daxili orqan xəstəliklərindən danışıb. Şəkərli diabet və bəzi qan xəstəliklərində qanı laxtalandıran faktorlar, trombositlərdə və yaxud da başqa əksiklik yarananda və damaq qanamaları ola bilər. Bir də şəkərli diabetlərdə damaq strukturu onsuz da zədələndiyinə görə qanamalar ola bilər. Amma bundan əlavə ümumi yayğın bizim paradontoloji damaq xəstəliklərimiz var ki, bəli, səbəb ola bilər. Amma lokal olaraq ancaq bir nöqtə qanayırsa, bunu dişin əyriliyi, diş əyri olur. Digər dişlə dişin arasında qalmış damaq sıxılaraq papil deyirik biz ona. Həmən papilin qanamasına səbəb ola bilər və yaxud da lokal olaraq hansısa bir dişin dibində yaranmış iltihab proses damaq qanamasına səbəb ola bilər. Diş əti xəstəlikləri yaş irəlilədikcə daha çox yarana bilər. Bununla yanaşı vitamin əksikliyi, davamlı siqaretdən istifadə, stresli həyat tərzi daha çox bu problemlərin yaranmasına gətirib çıxarır. Depressiya və hamiləlik əleyhinə dərman istifadə edənlərdə diş əti xəstəliklərinə daha çox rast gəlinir. Stomatoloqun sözlərinə görə üz nahiyəsində qarşılaşdığımız üçlü sinirin ağrısını bəzi pasiyentlər yanlış olaraq diş ağrısı kimi qəbul edir və dişlərini çəkdirir. Daxili orqanlarda verir, amma bu çox az təsadüf olunur. Amma biraz daha sıx təsadüf elədiyimiz bizim nevralgik ağrılardır. Məsələn, üçlü sinirin nevralgiyası deyilən bir xəstəlik var ki, üzümüzdə üçlü sinirdə baş verir. Bizi onu pasiyentlər çox vaxtı köpək dişinin ağrısı kimi bilir. Və hətta o dişi, nəinki o dişi, bir neçə dişi həmən ağrı ucbatından sağlam dişi çəkdirirlər. Və bu tip atipik fasial nevralgik ağrılar var. Bu ümumi bir mövhumdur. Yəni nevralgik ağrılar var ki, onu pasiyent diş ağrısı kimi bilir. O cümlədən yanar ağız sindromunda, yəni nevroloji bir problemlərindən dolayı dişlərə yansımış ağrıları diş ağrısı kimi bilib, bəli, həmən dişlərin hətta dediyim kimi çəkilməsinə qədər problem böyüyür. Bundan əlavə, diş əti şişibsə, rəngi qırmızıdırsa, qanaması varsa, bəzi müayinələrdən sonra diş əti xəstəliyi diaqnozu qoyula bilər. Müalicə olunmasa, bu dişlərin ətrafında sümüyün əriməsi və dişlərin laxlaması ilə nəticələnə bilər. Şahnum Qasımova, Səbuhi Mustafayev, SV Xəbər.